Azərbaycan tərəfi keçmiş işğal olunmuş ərazilərə qanunsuz səfər etmiş 58 xarici media nümayəndələrinin adlarının qara siyahıdan çıxarılmasına dair qərar qəbul edib. Bunu Xarici İşlər Nazirliyinin Mətbuat İdarəsinin rəisi Ayxan Hacızadə bildirib. Bu şəxslərin ərazilərimizə daxil olmasına qoyulan qadağa aradan qaldırılıb. Briefingdə eyni zamanda Ermənistan media nümayəndələrinin hansı qaydalar əsasında Azərbaycana səfər edə biləcəklərinə aydınlıq gətirilib. Başqa da belə niyyətlər olur. Bununla yanaşı, hər il onlarla şəxs bu siyahıdan adlarının çıxarılması məqsədi ilə Azərbaycan hökumətinə rəsmi üzrxahlıq məktubları ünvanlayır və bu müraciətlər məqsədə uyğun hesab ediləcəyi təqdirdə onların adları siyahıdan çıxarılır. Bir neçə Ermənistan jurnalistlərlə Tbilisi-də belə bir görüş təşkil olunmuşdu. Başqa da belə niyyətlər olur. Elə bilirəm ki, indi artıq yeni şəraitdir və Ermənistan jurnalistlərinin də kiminsə arzusu olarsa, onların Azərbaycana gəlməyində elə bilirəm problem olmaz. Burada da Azərbaycan hökumətinin söz azadlığına tərəfsiz və obyektiv mətbuata münasibətinə qiyməti əks olunubdur. Buna görə də hər bir bu niyyətlə gələn jurnalisti elə bilirəm ki, Azərbaycanın qapısı açıqdır.